Salyanda zorluyor kızıyı, deyir ki, indi deyir ki, mən Cənab Nazir Vilayət Eyvazovun qohumuyam. Salyanda polis kapitanı Həmzə Əzizovun 21 yaşlı kızı zorladığı iddia edilən video yayımlanır. Videonu yayan AXCP Salyan şöbəsinin fəalı Əlzamin Salayevdir. Görüntülərdə Həmzə Əzizov hadisəni nə inkar, nə də təsdiq edir. O deyir ki, niyə qızın ailəsindən heç kim bu məsələ ilə bağlı onunla danışmayır? Çünki kişi yoxdur ki, sən gəmsə onun yerinə burada araşdırma baxsan. Amma mənim elim də obamdır. Yox, onun anası, atası, qardaşı, əmzi, dayısı yoxdur. Sən kimsən? Sən onların zərf gördün də? Sən kimsən? Həmzə onların zərf gördün. Əzamin Salayev İnzibati Xətalar Məcəlləsinin 535.1 polisin qanuni tələblərinə qəsdən tabi olmamaq ittihamı ilə 30 sutka inzibati həbs edilir. Yanvarın 15-də onun bir neçə gün əvvələ aid video müsahibəsi yayılır. Orada Əlzamin Salayev özü həbs ediləcəyini açıqlayır. Eşitdiyimə görə cəmiyyət üçün nəsə plan hazırlayırlar, mənim həbsimlə bağlıyım. AXCP sədri Əli Kərimli Əlzamin Salayevin polis bölməsində işgəncəyə məruz qaldığı barədə məlumat paylaşır. Partiya sədri yazır ki, döyülmənin həddinə görə hətta Binəqədi müvəqqəti sağlanma təcrizxanasında partiya fəalını qəbul etməyiblər. Xəstəxanada həkimlər fəalın əməliyyat edilməli olduğunu desə də, polis buna imkan verməyib və deyib ki, ilkin tibbi yardım göstərilsə kifayətdir. Daxili İşlər Nazirliyi fəalın işgəncələrə məruz qalması ilə bağlı iddiaları təkzib edir. AXCP fəalları Əzamin Salayevin azadlığa buraxılması üçün aksiya keçirir. Bakı Apellyasiya Məhkəməsində fəal ona verilən işgəncələrdən danışır. Möhkəm işgəncə, toxa vermə, Sabahiran polis idarəsi, 8-ci bölmə. Ağrılarınız qalır mı? Bəli, ağrılarım qalır, hətta əməliyyat da olunmalıyım, əməliyyata ehtiyacım var. AXCP fəalının inzibati həbs müddəti bitdiyi üçün sərbəst buraxılır. Əzamin Salayevə qarşı cinayət məcəlləsinin 147.2-ci böhtan və 148-ci təhqir maddələri ilə başqa bir cinayət işi açılır. Bu cinayət işi Səlyan rayon polis şöbəsinin əməkdaşı Həmzə Əzizovun şikayəti əsasında açılır. 24 fevralda əməliyyat olunan Salayev 1 martda xəstəxanadan ambulator müalicəyə buraxılır. Əzamin Salayevin dediyinə görə 2 martda onu ziyarət etməyə gələn keçmiş qonşusu əvvəlcə onu təhqir edib və özünə xəsarət yetirərlə uzaqlaşıb. Elə həmin gün polisə və prokurorluğa cəbhəçi fəaldan şikayət edib. Əzamin Salayev barəsində cinayət məcəlləsinin 128-ci qəsdən sağlamlığa yüngül zərər vurma maddəsi ilə cinayət işi açılır. Səlyan rayon məhkəməsinin qərarı ilə AXCP fəalı Əzamin Salayev böhtan və təhqir maddələri ilə 2 il 3 ay müddətinə azadlıqdan məhrum edilir.